1991-ci ilin oktyabrında Azərbaycan müstəqillik əldə etsə də, Ermənistanın işğalçılıq niyyəti güdən təcavüzü Respublikada vəziyyəti gərginləşdirmişdir. 1993-cü ilin iyunun 4-də Gəncədə Polkovnik Sürət Hüseynovun nəzarəti altında olan hərbi hissənin hakimiyyətə itayətsizliyi ölkəni tamamilə xaosa sürükləmişdir. Qiyamçı hərbi hissənin rəhbərliyi Baş Nazir və Milli Məclis sədrinin, sonra isə Prezidentin istifasını tələb etmişdir. Vəziyyət nəzarətdən çıxmış, ətraf rayonların icra başçıları zorla dəyişdirilmişdir. Sürət Hüseynovun qiyamı məhdud Gəncə divarlarından çıxaraq yüzü Bakıya doğru geniş miqyas almışdır. Belə böhranlı və ağır vəziyyətdə ölkə vətəndaşları yeganə çıxış yolunu yenə də müdrik rəhbərinin hakimiyyət sükanı arxasına keçməsində görmüşdür. Bu tali yüklü sınaq altında xalqın çağrısına səs verən, dövlətin gələcək taliyinə biganə qalmayan böyük strateq Heydər Əliyev Bakıya dönərək Respublikada yaranmış hakimiyyət böhranının aradan qaldırılması istiqamətində əməli fəaliyyətə başlamışdır. Ümumi milli liderin bir qrup ziyalı ilə Gəncəyə səfər etməsi və heç bir riskdən çəkinməyərək silahlanmış qüvvələrlə danışıqlar aparması vətəndaş müharibəsi təhlükəsinin qarşısının alınmasında mühüm addım olmuşdur. Bundan bir neçə gün sonra, iyun ayının 15-də isə Ulu Öndər parlamentdə səslənən təkidli xahişləri ən əsası xalqın istəyini nəzərə alaraq, o zamanki Azərbaycan Respublikası Ali Sovetinin sədri vəzifəsinə keçilməsinə razılıq vermişdir. Bu tarixi hadisə Respublika həyatında xaos və anarxiyadan qurtuluşa doğru yeni mərhələnin başlanmasına çevrilmişdir. Beləliklə də 15 iyun Azərbaycan tarixinə Milli Qurtuluş Günü kimi daxil edilmişdir. Sonralar millət vəkilləri 15 iyun tarixinin təqvimə Azərbaycan Qurtuluş Günü kimi çalınması təklifi ilə çıxış etmişdilər və Milli Məclis bu təklifi bəyənmişdir. O vaxtdan Heydər Əliyevin yenidən hakimiyyətə qayıdışı Milli Qurtuluş Günü kimi qeyd edilir.